əlaqə yaratmaq üçün dostlarla. Məsəl üçün şəxsən mən özüm onu bir çox məlumatlar, məsəl təhsil saytlarıyla bağlı, proqramlarla bağlı araşdırma aparıram və çox bir çoxunda öz Facebook necə deyirlər səhifələri də mövcuddur. Ona görə də bu aspektdən yanaşanda, yəni sərfəlidir. Amma belə vaxt itkisidir. Bilmirik. Sosial internetdə olmursunuz. Yox, yox. Heç nədən istifadə eləmirəm. Heç nədən istifadə eləmirəm. Ailə telefonla məllimə işləyirəm düzdür. Ancaq uşaqlar yazır adlarını, elə nömrələr, ondan zəng eləyirəm. Elə şeylərdən uşaqlar istifadə eləyirəm. Dostlarımla yazışıram, əlaqə saxlayıram. Facebook-da son status yazmamışım. Dostlarımı tapıram, yazışıram. Messenger'a girirəm. Şu, bəsdir, en son paylaşdığım padrugamın nəvəsi olub, onun oluşu münasibəti ilə, doğumu münasibəti ilə təbrik eləmişəm. Yox, elə istifadə eləmirəm, ümumiyyətcə yəni, elə. Bir də yəni, nə orta, nə də belə, orta bu vaxtda yəni, elə, baxıram. Həm vaxt getmək üçün, həm baş qatmaq üçün, həm nə bilim, belə də belə səbəbim yəni. Xeyr, eləmir, oğlanlarım, gəlinlərim istifadə edir. Münasibətim belədir ki, ondan sonra kitab oxusalar, qəzet oxusalar daha gözəl olar. Ondan da istifadə eləsinlər, amma az müddətdə də bütün günü, yəni baxılaqlarına taxırlar. O işlərə çox pis baxıram, bir valideyn kimi, bir nənə kimi. Lazımdır istifadə eləmək, biraz az müddətdə. Bütün günü elə mesaj yazmaq da, vallahi ki, nə biləm, tərbiyə belə yerdə özlərinə aid pozulur, ənənədəmiz itir. Yalnız kitab oxusalar, biliklə məşğul olsalar, biraz bizlər həsant yol seçiblər indi. Bu həsantlıq olmaz, çətinliklə gərək təhsil alsınlar, gələcək nəsilin təhsili artsın. Yox, yox, heç vaxtım yoxdur. Nəsibətiniz necədir? Normal. Kiminləsə tanış olmaq üçün və yaxud da dostlarınla əlaqə saxlamaq üçün. Mənim oğlum istifadə edir. Nə bilim, mən ona müsbət. Yaxşı baxıram. Bilmədiyi şeyləri oradan oxuyur, öyrənir, araşdırır. Ümumiyyətlə girmirəm, mən Facebook-a varımda, amma istifadə eləmirəm. İnanım, bana nə olmuşdu, yetim. Sən bilərsən. Deyirəm, nə idi o? Nə idi, Allah onun adı, yadımdan da çıxdı. Deyəm, mən deyəcəm indi, qaqaş, nə idi? Nə deyirdi, Allah? Çox düşdün gözümdən. Belə bir şey idi, bura. Deyəm, tez düşürsən gözümdən, nə bilim, bura belə bir şey. Bəli, eləm. Şəkilləri paylaşıram, xəbərləri oxuyuram. Xəbərlər 90% səhv xəbərlər olsa da, yəni xəbərləri oxuyuram belə lazım olanda. Dostlar nəsə məsləşirəm, başqa heç nə? Son paylaşıram, statusu yox, şəkil paylaşmışdım axırınıza. Statusu paylaşmışdım bir ay bundan qabaq, hədis. Qurandan bir dənə hədis. Hə? Uşaqların ünsiyyət sat qururanın, şəkilləri sat, statusu da paylaşıram belə. Son paylaşırsın, statusu olmuşdur. Şəkil paylaşmışdım. Aha, bəli. Sosial şəbəkə kimi bir də işimlərə qədər yəni olur da. Məyyən paylaşımlar filan belə bir şeylər. Son paylaşırsın. Yadımda deyil, çox uzun müddətdən. Bəli. Sadəcə əyləncə kimi baxıram buna. Son paylaşırsın, statusu nə olmuşdur? Son paylaşdığım statusu olmuşdur ki, qəv-qəv 28 may. Facebook yox, adına klasikdən istifadə edəyəm. Yəni, onda istifadə edəyəm, necə baxırsınız? Normal baxıram, sosial şəbəkədir. İnsanlar bir-birinə ünsiyyət qururlar, danışırlar. Necə? Sonunda statusu nə olmuş, sizə paylaşırsınız? Mənim statusum? Harada? Onda statuslarım çox olub. Səhv etmirəmsə, mən orada yazmışdım, biraz patriotik mövzuda ki, Qarabağ həmişə bizim olacaq və bizimdir. Bəli, istifadə edirəm. Uzaq yerlərdəki dostlarımla ünsiyyət qurmaq üçün. Son paylaşırmaz, status nə olmuşdur? Şəkil paylaşmışam, status paylaşmamışam. Dovşandan bir yerdə. Yax,
Facebook istifadə edəndən münasibətiniz? Normal. Güzəli. Nəyə fəstək edirsiniz, nəyə fəstək edirsiniz? Prosto xəbərlər, nəsə belə maraqlı şeylərə baxmaq üçün. Son paylaşdığınız status nə olmuşdur? Status paylaşmamışam. Çoxdan paylaşmışam. Səhvləmirəmsə, hansısa xəbər barəsində idi. Olayanda deyil, amma hansısa bir xəbər saytından götürdüyümü paylaşmışdım.